Salam əziz şagirdlər, bugün sizlər üçün iki limonad acı mətnini keçirəm. Tapşırıq 1. Yuxarıdan aşağı baxmaq, gözü götürməmək ifadələrinin mənalarını açıqlayın. Bu ifadələri hansı adamlar haqqında işlədilər? Yuxarıdan aşağı baxmaq özü, onu kimsə bəyənməmək. Yəni, bir insan başqasını yuxarıdan aşağı baxırsa, yəni o həmin adamı bəyənmir, onu bəyənmir. Göz götürməmə ifadəsi isə, yəni onun yaxşılığına pis olmaq, onun sevincinə kədərlənmək, kədərinə isə sevinmək. Belə. Tapşırıq 2. Mətnə əsasən limon bitkisi haqqında nəyi demək olmaz? Su sevən bitkidir, bəli, bu doğrudur. Mətnindən də görə bilərik ki, limon ağacı su sevən bitkidir. Hətta ona su verməyəndə birinə çox verib, bağban, birinə isə az verib. Gördüyünüz kimi az olan böyümür, amma çox olan ondan biraz böyüyür də. Yəni, az olandan biraz çox böyüyür. Yarpaqları tünd qırmızı rəngdədir. Xeyr, bu variantımız səhvdir. Çiçəkləri sarıya çalır. Bəli, limon ağacının çiçəkləri sarıya çalır. May ayında çiçək açır. Bu da doğru variantımızdır. Həqiqətən, May ayında çiçək açır. Burada doğru cavabımız yarpaqları tünd qırmızı rəngdədir. Yəni B variantı uyğun gəlir. Bunu demək olmaz. Əsərin ideyasını bir sözlə ifadə edin. Mən əgər burada desəydi ki, əsərin ideyasını müəyyən edin. Buna çox fikir deyə bilərik. Yaxşılıq, xeyirxahlıq, belə bir şey deməli, deyə bilərik. Amma burada bir sözlə ifadə edirsə, deyirsə, deməli biz bunu bir cümlə ilə, mətnin bütün ideyasını biz bir cümlə ilə ifadə eləməliyik. Deməli, bunu siz öz fikirlərinizdə yazmalısınız, təbii ki də. Mənimkinə uyğun da yaza bilərsiniz. Xeyirxahlıq qələbə çalır. Və yaxud da yaxşılıq qələbə çalır. Yaxşılıq həmişə qələbə çalır. Xeyirxahlıq həmişə qələbə çalır. Belə demək olar. 4. Baxaq, mətnin giriş əsas və nəticə hissələrini müəyyən edin. Mətnin giriş hissəsi mətnin başlanğıcı, yəni mətində nədən bəhs edilir, onun haqqında bizə məlumat verir. Baxaq, burada isə mətnin giriş hissəsi bir bağbanın həyətindən başlayır və burada ona qulluq etməzdi. Burada bizə ağaclardan bəhs edir, bağbandan bəhs edir, bağbanın necə olduğundan, ağacların necə olduğundan. Burada bizə belə bunlardan bəhs edir. Sonra əsas hissə bizdən soruşulur. Əsas hissə mən haran götürərdim. Ola bilər ki, burada bəzilərimiz bir gün əsən sərt külək buradan, burada bura kimi də götürmək olar. Üzr istəyirəm. Bura kimi də götürmək olar. Kiçik ağac tərəddüd etmədən toxumların təklifini qəbul etdi. Bura kimi də götürmək olar. Amma məncə əsil burada bura kimidir. Böyüyürdü. Yəni bir gün sərt küləkdən böyüyürdü kimi məncə ən yaxşı əsas hissədir. Yəni burada yaxşı oldu, burada ola bilər. Sonra bizə nəticə hissəsini soruşdu. Nəticə hissə nədir? Əvvəlcə bunu demək istəyirəm. Mətnin nəticəsi, yəni bu mətindən çıxan nəticə nədir? Bu mətində pisliyin nəticəsi nədir? Yaxşılığın nəticəsi nədir? Yəni bunu bizdən soruşur. Mətində hərəkətlər var ki, biri pisdir, biri xüsusiyyətlər var ki, biri pisdir, biri yaxşıdır. Amma onun nəticəsi nə olur? Pisin nəticəsi nə olur? Yaxşının nəticəsi nə olur? Yəni, bizdə o nəticəni soruşur. Bir müddət keçdidən yavaş-yavaş quruyur deyə kimi bizim mətnin nəticəsi bilinir. Keçək çalışma 5-ə. Təmsildəki ağac və çiçək obrazlarını insan obrazları ilə əvəz edərək eyni mövzuda hikayə yaz. Mən bu tapışırığı sizin öhdənizə bıraxıram. Yəni, bu tapşırıq çox yaxşı, yəni çox fikirləri olan bir tapşırıqdır. Amma mən kim istəyirsə
bizim şərhlərə yaza bilər ki, mənə bunu 5-ci tapşırığın yazı formasını at. Mən o zaman atacağım. Belə amma eləsəm şərhlərdə mən öz bu yazdığım təmsildəki hekayəni ağac və çiçək obrazlarını, insan obrazlarını çevirdiyim hekayəni mən ora yazaram şərhdə. Amma onda ola bilər ki, vaxtım olmasın, yadımdan çıxsın və yaxud da. Ona görə bizə yorum şərhlərdə yazarsınız. Mən o saat onu yazıb sizə göndərərəm. Əgər lazımdırsa. Amma belə məncə hamıya lazımdır. Belə vaxtım olsa yazacağım mən. Oranı sizin üçün ayrıca şərhlərdə yazacağım. Bir də ola bilər ki, onu açıqlama hissəyi yazdım. Dil qaydaları. Dil qaydalarına aid tapşırığımız var. 6-cı tapşırıq. Görünürlə verilmiş sözlərin kökünü müəyyən edin. Nə şəkilçisi sözün kökünün mənasını necə dəyişir? Əvvəlcə biz görünürlə verilmiş sözlərimizə qaydaq. Burada bizim görünürlə verilmiş sözlərimiz var. Na, əlaç. Burada bizdən soruşur ki, na şəkilçisi orada nəyi dəyişir? Baxın, na şəkilçisi sadəcə, məsələn, əlac bir var, buna əlac var, amma buna əlac yoxdur. Gördüyünüz kimi, burada çiçəklər gəlir, birinci limon ağacından icazə istəyir ki, onun dibində bitsin, o icazə vermir və naəlac qalırlar da, əlacları olmur. Naəlac qalan çiçəklər özlərini balaca limon ağacına tutdular. Burada naəlac, yəni əlac yoxdur. Əlaçsız vəziyyətdə. Bir də burada naümid sözü var həmçinin. Naümid sözü də həmçinin, yəni ümitsiz. Ev sahibi sanki balaca ağacdan naümid idi. Həm də bilə olar ki, ev sahibi də sanki balaca ağacdan ümitsiz idi. Yəni o ümidi yox idi ki, orada bitsin, becərsin. Yəni belə, ümitsiz, ümidi olmayan, ümidi yoxdur. Belə. Qaydaq tapşırığımıza burada ikinci sualımız budur ki, bu sözlərin kökünə hansı şəkildəcə artırılırsa eyni mənalı söz alınır. Biz bunu dedik. Burada doğru cavabımız sız, yəni D variantıdır. Na şəkildəcini başqa hansı sözlərə artırmaq olar? Baxaq, xoş, naxoş deyə bilərik. Xeyr. Na kiçik, yox. Amma natəmiz deyə bilərik. Bir də biz burada narazı deyə bilərik də. Düzdür, narazı sözü olur. Nasar olur, yox. Amma naşükür olur. Yəni, şükür eləməyən insan. Biz xoş olan, elə bil ki, naxoş olmur. Sadəcə xoş, bəd. Kiçik, böyük, amma təmizin təmizsiz, yəni elə arada ola bilər, amma natəmiz çox yerdə işlənir. Razıdır, deyə onu başqa heç bir sözdən əlavə edə bilmərik, ona görə narazı deyirik. Sarını amma başqa rənglərlə əlavə, yəni dəyişdirə bilərik də başqa rənglərlə. Şükür. Bir də şükür eləməyən olur, amma yəni onu şükür eləməyənə də naşükür deyil, naşükür. Belə. Üçüncü işin qaydamız sözönü şəkilçilərdir. Sözönü şəkilçilər nədir? Sözönü şəkilçilər, yəni na şəkilçisi var, a var, məsələn, anti var, burada da yazılıb görürsünüz. Şəkilçilərin, qaydamızı oxuyaq, şəkilçilərin çoxu sözün sonuna artırılır. Lakin elə şəkilçilər də var ki, söz kökünün əvvəlinə artılır. Bu şəkilçilər dilimizə başqa dillərdən keçmiş leksik şəkilçilərdir və ahəng qanuna tabi olmadan bir cür yazılır. Məsələn, bixəbər antivirus. Tapşırıq 7-yə keçək. Burada bi şəkilçisi var, sözünün şəkilçisi. Bi ədəb olur, na layiq. Ba, məzə, antifaşist, anormal. Bu qədər. Tapşırıq 8-ə baxaq, müzakirədir. Azərbaycan dilində soyadların müxtəlif şəkildə vasitəsilə düzənir.
Of, yev, lili, lulu, zade. Məsələn, Əkbərov, Tanrıverdiyev, Qalxanlı, Dəmirli, Hüseynzadə. Bu soyad şəkilçilərindən hansı türk mənşəlidir? Fikrinizi əsaslandırın. Mən cavabı deyəcəm. Burada doğru cavab L-li-lulu şəkilçilərdir. Bu şəkilçilər türk mənşəlidir. Sağ olun əziz şagirdlər, bugünlük bu qədər. Kanalımıza abunə olmağı və videolarımıza like atmağı unutmayın. Əgər videomu bəyəndinizsə və videom faydalı oldusa, bunu şərhlərə də yazmağı unutmayın. Yəni yazın ki, çox faydalıdır, çox gözəldir. Yəni, belə şeylər də yazmağı unutmayın. Əgər sizə nə qaranlıq qaldısa, yəni siz hansı tapşırıq bizdən istəyirsiniz, onu bizə şərhlərə də yaza bilərsiniz. Yəni çalışdığımız qədər sizə kömək edəcəyik. Də burada tapşırıq 5 var idi. Mən onu açıqlama hissədə də yaza bilərəm və yaxud da şərhlərə də yaza bilərəm. Əgər belə yadımdan çıxa bilər, yəni mənim dərslərim də olur, bilirsiniz, mən də 5-ci sinif şagirdiyəm. Müəllimədən aldığım cavabları, biz dərs elədiyimiz cavabları sizlərə çatdıram. Sizlərə faydalı olması üçün sizlərə tapşırıqları izahım verirəm. Yəni, mənim də dərslərim ola bilər. Ola bilər ki, vaxtım olmasın. Ona görə yadımdan çıxdı 5-ci tapşırığı. Nə şərhləri, nə də açıqlama hissədə qoya bilmədim. Amma mənə yazın şərhlərdə. Mən onda sizə cavab olaraq da yaza bilərəm. Belə öz şərhim də olaraq yaza bilərəm. Çox güman ki, öz şərhim olaraq yazacağım. Çünki bunun hamının görməsini istəyərəm. Sağ olun, yenə də deyirəm, video faydalı olduysa bəyənməyi və şərhlərə yazmağı unutmayın. Kanalımıza da abunə olun ki, bütün videoların bildirişlərini biləsiniz. Bütün videoların bildirişlərini bilmək istəyirsinizsə, bildirişləri də açıq bıraxmanız lazımdır. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək.